Bakıda yeniyetmə qətl törədib. Hadisə paytaxtın Nizami rayonu Keçli qəsəbəsi, Abdullayev küçəsi 43 ünvanında baş verib. Şəxsi münasibətlər zəminində 15 yaşlı yeniyetmə kəsici, deşici alətlərlə orada yaşayan Bərdə rayon sakini 44 yaşlı Əhəd Əhmədov çoxsaylı xəsarətlər yetirib. Yaralı xəstəxanaya çatdırılsa da tibb müəssisəsində dünyasını dəyişib. Faktla bağlı Nizami rayon prokurorluğunda cinayət məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Araşdırmalar ise devam ettirilir.